Yəni kimsə öləndən sonra tədbir görülməlidir. Niyə görə elə olur? Gəlin deyin də Araldan getməyin. Gəlin deyin ki, tədbir görülsün. Elə bir də Hazırda Sumqayıt şəhəri Koroğlu prospektindəyik. Sakinlər quraşdırılmış bu körpüdən narazıdırlar. Onların sözlərinə görə dəfələrlə burada yıxılan, kanalda boğulan olsa da, aidiyyatı qurumlar tərəfindən heç bir tədbir görülməyib. Biz yırtıcı heyvan yaşamır ki, burada insanlar yaşayır. Gəliblər də, baxıblar da, heç bir tədbir görən yoxdur. 5-6 dənə mənim kimi ağır yaşlı qadın buradan keçsə düşəcək ora. Yəni kimsə öləndən sonra tədbir görülməlidir. Niyə görə elə olur? Burada əvvəl beton körpü idi. Onu sökdürə dağıtıra bu taxtana qoydular. Bu da ki, təhlükəlidir. Mümkündür keçmək. Bax, taxtada yellənir, sabah bir gün sınsa o suya düşdük, çıxmaq da mümkün olmayacaq. İndi körpü sınmaq təhlükəsindədir. Burada özü bura hissə çox dərin qazlıqdır. Bura kimsə düşsə, orada da öləsidir. Bataqlıqdır. Sonra kimsə düşəcək, uşaqmı, böyükmü, axtarışa verəcəklər ki, itib. Problemlə bağlı Sumqayıt şəhər icra hakimiyyətindən bildirildi ki, həmin körpü sakinlər tərəfindən qurulub. Ərazidə sakinlərin istifadəsi üçün ayrı yol mövcuddur. Stat. Həmin ərazidən vaxtilə Acıdərə kanalı keçib. Hazırda dövlət proqramı çərçivəsində mərkəzləşmiş kanalizasiya sistemi çəkilir və kanalın açıq hissələri boruya salınır. Orada yaşayan sakinlərin özləri tərəfindən alternativ piyada yolu çəkilib. Statın sonu. Qurumdan əlavə olaraq bildirildi ki, gələcəkdə həmin ərazidə kanalizasiya xəttinin borularla çəkilməsi nəzərdə tutulub. Rəbiyyə Əhmədova, Orxan Balayev, APA TV.